Musa Yaqubun evində qonağıq, onunla həm söhbət olacaq, ümumiyyətlə fikirlərin öyrənəcəyi son vaxtlar, yayılan xəbərlər ona necə təsir edib, səhhətindəki son vəziyyət necədir, onu öyrənməyə çalışacaq. Xoş gördüyüm Musa. Xoş gördüm. Necə? Xoş gəlmişsiniz. Yaxşı fikir olun. Siz gəlmişsiniz, lav yav. Yəni, həqiqə xəbərimi görsün mənlə. Cəmat görsün ki, salamatdır Musa. Bəli, bəli. Getdikcə yaxşılaşır. Əvvəl yaxşıdır səhətim. Mən bir il xəstələndi, keçdi, etdi. Dedim də ki, Allahın duası, cəmatın duası. Alışına baxdı. Necə ki, məsələn, prezident millətin arzusunu, özünün arzusunu elədi. Mən ad öyüldü. Allah da o dua edənləri işitdilər. İşitdisi yaxşı. Və indi yaxşı. Qıçım işləmir, indi yaxşı, işləyirəm, 83 yaşdır, yerişi ilə yeriyirəm, demirəm çoxum. Yaxşı, Allah şuarı yaşada söz, birinci söz, ruh, ondan sonra millət, halk, fikir, bunlar hamısı şuarı yaşada, böyük məsələ, belə də olmaq. Belə də olmaq. Bəli, indi ona görə, yaxşı, şükür, canım da yaxşıdır, ümidim də bəlir. İndi xaqan haqqını qoymayacaq. Yazırsınız, qələm dayanmayıb da. Yox, qələm dayanmayıb. Düz dəvəlki kimi deyil. Amma yazıram, yaxşı. Ümumiyyətlə, bu xəbərləri necə qarşılırsın? Bəzi jurnalistlər çıxardır ki, Musa Yaqub dünyasını dəyişib. Valla, bax, o vaxt. Mənə çoxlu zəng oldu, çox. Gördüm zəng dəlmadı, hiss elədim ki, nəsə deyiblər. Sonra dostlarım, sonra bir jurnalist zəng elə. Dedi, yəni bu sənsən, dedim, hə, nə olub? Heç kəs demədi ki, belədir. Gizli saxlayırlar. Sonradan bildim ki, deməli, ölüm söhbətidir. Sabir, Rüstəm xanı ilə danışdı, başqalarla danışdı. Dedim, qardaş, valla mən sapbasaq və birinə də zəng elədi. O zəng elədi, mən cavab verdim. Dedi, yəni bu sənin səsin. Dedim, nə bilim, valla mənim də deyəcək. Hə, belə zarab var. Yəni, heç aman, valla, valla deyil, heç vecimət olmadı. Martın idin, deyir ki, deyir, biraz mənim ölümümü şişirdiblər. O haqqında söz çıxır ki, Martın idin, ölüm. Hə, indi o şirtmək yox, deyiblər zərər. Amma biraz adam narahat olur. Məsələn, dostlar da o qədər mənə zəng eləyir. Dostlar da zəng eləyir həmcə. İndi eləyibdir. Sonra dedilər ki, deyin şikayət elə. Dedim, lazımdır. Heç. Gəlib gedən var mı? Çox. Bütün yaxşı. Yaxşı dostlar. Anardım. Məsələn, fikrətdir, fikrət qoçuq. Və ümumiyyətlə, kimi deyim, bütün əli qələm tutanlar çox gəlib gedir. Gediblər, bu körpüdən keçiblər. Sonra, deməli, məni sevindirən bir şey, cavanlar çox gəlib gedir. Labi, bütün regionlarda gəlib gedir. Qapının üzünü açıqdır. Hə, də açıqdır, bayaq dediyim ki. Niyə bura? Doğulduğunuz yer olduğuna, yoxsa havası təmiz, ümumiyyətlə, özü burada rahat hiss edirsiniz. Valla, bura mənim sonradan titirdiyim evdir, 91-də. Amma mən kəndin ortasında, atamın yurduğu, mən ümumiyyətlə təsəvvür eləmirəm ki, o vaxt köçdü var, çomad gedirdi vəziyyətə var. Mən təsəvvür eləmirəm ki, mən buyunuz kəndin. Azərbaycanla nazir, gedim başqa yerdə, yaşayım. Valla, ağaclar, deyirəm, qanıyar. Ağaclar, dürdü, çaylar, belə çox, heç cür, deyirəm, heç cürüm yoxdur, gedim. Mənə qulluq eləyən oğlumdur. Çox sonra oğluma imkan verib, hakimiyyət. İşləyir özü, mənə amma kömək üçün.
Bütün balalar yanında. Hə, yanında, hamı. Heç o ümid edəməmişəm. Mənə qiymət versin. Yəni, yazıram ki, eldəsin yaxşıdır. Yaxşı olsun, yaxşı. Amma nə minnət, nə ondan sonra ad gözləməmiş. Heç o. Özə. İndi bəzən və başqaları adlı bir şeyim var mənim. İndi layiq olan söz, adicə sözü də gizlədənlər olub. Növbə çatanda adını gizlədən. Yaxşı eləyiblər. Eləyib. Mən gözləməmişəm. Siz gözləməmişsiniz? Yox. Adı eşləndə ümumiyyətlə necə oldu? Yəni, yəni bu ad təbii ki, mən belə düşünürəm ki, bu ad çoxdan var. Yəni bu artıq bu xalqın şairi. Amma bu adı eşləndə bu bir el cəmaət bir təbrik filan ümumiyyətlə biraz da sevinc, biraz ürəyə fərəhli. Çox fərəhli. Çox. Vallahi mən heç onu başa düşmürəm. Görməm. Gəlinin elə ağzı açıla qaldı. Dedi bu nə deyir? Millət nə qədər zəng elədilər. Sevincirlə. Sevindilər. Mən də qürur istəyirdim ki, madam deməli xalqın rəyində var istəyir, yerinə yetirək, prezident sağ olsun. Ürəyinizdən gələn bir şeir, bax bu dəqiqədə nəsə demə siz deyin. Talihin qismətə rast oldu biz. Yolumuz hardasa qırılacaqsa. İtirəcəksə bir-birimiz. Bu əllər mənim ki, olmayacaq. Bu tellər mənim ki, olmayacaq. Sən onu özlə öyrətmə. Hicran qorusu köynətmə. Əlimi əl öyrətmə. Gözümü gözünü öyrətmə. Mən biraz baharlı budaq kimi. Biraz da yazıqca uşaq kimi. Ana balasına qovuşan kimi, leylək yuvasına yoğuşan kimi, arı gül şeyə uyuşan kimi, mən də ki adama tez yoğuşan, icran gül, tez alışan, amma sövmək çox çətin ol, sevgidən dönmək çox çətin ol, öyrətməz, öyrətməz. Bəlkə gözləməzdik bu xoş görüş, yaman qərbət dünyamış, heç o yollarında dayanmadım, heç həndəvərində dolanmadan gəlib sənə bir də nə yaxın olur. Ömrün içində ömür doğru. Bu şirinim acı olacaq isə, bir qismi çiçəyim salacaq isə, öyrətməz, öyrətməz. Yox buna taqətim, yox buna taqətim. Əlimi əlindən üzümə əzabım, sonra bu əzabı dözümə əzabım. Yoxsa da körünün sınırları var, hicranın köz basmış yanıqları olur, mənim dərdlərim ayaqları olur. Harada olsa gəlib tapacaq məni, sonra yandıracaq, boğacaq məni. Gəl mənim üçün, öyrətmə, əlimə, öyrətmə, gözümü gözümü, öyrətmə. Allah can sağlığı versin. Sonuncu sözüm cəmaatımıza, xalqımıza, Azərbaycana mesajı, sözünüz. Ümumiyyətlə, nə demək istəyirsiniz? Valla mən vətənimi, torbamı, həmiş əvvəl bol görmək istəyirəm. Əvvəl istəyirəm mən insanlar bir-birinə, ürəklə qollu eləsin. Öz yerini tutamaz. Təmənnasız, təmənnasız, nəsə gözləməsin. Hədən yeşmək, Allah bunu qismət edir. Valla biz indi düzdür, çoxları qarmadan. Valla bizim mədəniyyətdən biz özümüzə ki, hər şey, mədəni, ondan sonra birbirini qədər edəmiz. Çaylarımız bol, qəsr eləməyək bir-birimizə. Kin, küdurət olma insanlar. Bunu arzu edirəm. Necə ki, deyil, bir qəraz insan olur, olur amma tağ. Elə tabut olun, hər yer, bir qərəzlik olun, prinsipal olsun hər şey yerin, amma bir-birini qəsd eləməz. Mən elə biləm, hələ yaşama olacaq,
Hələ yaşam. Hələ yaşamaq dəyər. Təşəkkür edirik, minnətdarıq. Müsahibimiz Musa Yaqub idi, xalq şairi. Öz evində, Buynuz kəndində bizi qonaq etdi, həm söhbət olduq, qürur duyduq və gözəl an yaşadıq. Təşəkkür edirik. Şükürlər olsun ki, gələnlərinin, sevənlərinin duası onu təzədən bizə, millətə, bu xalqa, poeziyamıza qaytardı. Şükürlər olsun. İndi hər şey yaxşıdır. Ayaqlarından çox şikayət eləyirdi. İndi bu yaxınlarda mərkəzi klinikada özü dediyi kimi müalicə olundu və onu çox yaxşı təsir elədi. Ayaqları yaxşıdır. Səsi əvvəllər ifadə, biraz səs yox idi. Bax, səs özünə gəlib, özünün ifadəsi var. Artıq şeirlərin yazır. Yəni, nə lazımdır ki bizə? Şükürlər olsun, hər şey yaxşıdır.